Xalq artisti Röya Ayxanın, keçmiş həyat yoldaşı Anar Cəlilov Instagramda qızı ilə fotolarını paylaşıb. Big Az publika aza istinadən xəbər verir ki, Anar Cəlilovun qızı bu yaxınlarda keçirilən sinxron üzgüçülük üzrə beynəlxalq yarışda iştirak edib. Məlumat üçün bildirək ki, Anar Cəlilovun birinci nikahından və Röya ilə evliliyindən iki oğlu var.